Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtı sizinlə mənəm Kamil Eldaroğlu, qonağım isə politoloq Yecanə Hacivadır. Yecanə xanım, hər vaxtınız xeyir olsun, xoş gördük. Yecanə xanım, 2014-cü il may ayının 10-da Azərbaycanda Heydər Əliyev fondu yaradıldı və fond yaradıldığı gündən etibarən Azərbaycanda çox mühüm layihələrdə iştirak elədi və bugün də bu uğurlu seriyə davam etməkdədir. İstərdim Heydər Əliyev fondunun yaradılması, eyni zamanda həyata keçirilən uğurlu layihələrlə bağlı fikirlərinizi öyrənəm. Buyurun. Öncelikle həm dəvətə görə, həm suala görə təşəkkür edirəm. Sizin də qeyd etdiyiniz kimi Heydər Əliyev fondu müasir dünyada qeyri hökumət təşkilatlarının bir avangard nümunəsidir. Heydər Əliyev fondu Azərbaycanda yaranmasına baxmayaraq, onun fəaliyyəti Azərbaycandan qat-qat kənarlarda, istər region, regional, istər qlobal səviyyədə çox geniş vüsət almışdı. Sırf Azərbaycanda Heydər Əliyev fondu yaranan gündən elm, səhiyyə, mədəniyyətin formalaşmasında aktiv rol almışdı. Ümumiyyətlə, Azərbaycan daxilə, tarixən Azərbaycan məhz incəsənətin, mədəniyyətin beşiyi kimi təşəkkül tapmışdı, amma bunu həm də bütün dünyaya bəyan etmək üçün Heydər Əliyev fondu müstəsna fəaliyyət göstərmişdi. Səhiyyə sahəsində qeyd etsək, hər pilə-pilə danışsaq ki, fond Azərbaycanda nə fəaliyyət görüb, səhiyyə sahəsində Heydər Əliyev fondu yaranan gündən Azərbaycan vətəndaşının pənah tapdığı bir ünvan olaraq. Bu, istər sıravi Azərbaycanlı, istər Azərbaycan hərbiçisi, əskəri, müəllimi, müğənnisi, yəni bütün sahələr üzrə vətəndaşların nicat tapdığı bir sahə olmuşdu. Həmçində səhiyyədə elmin inkişafı, səhiyyə elminin inkişafına tövbə verən bir qeyri hökumət təşkilatıdır. Mədəniyyət sahəsində isə yəqin ki, bir fəaliyyəti Heydər Əliyev fondunun təkcə regional, daha öncə qeyd etdiyim kimi regional deyil, qlobal səviyyədə mədəniyyətin formalaşmasında, sivilizasiyaların yaxınlaşmasında bir rupor rolunu oynamışdı. Məsələ ondadır ki, o layihələri Heydər Əliyev fondu Azərbaycanda keçirmişdi həyata. Musiqi, klasik musiqi, kamera musiqisi, hətta aşıq musiqisi, yarışmaları və yaxud da bu tədbirlər, bu istiqamətdə tədbirlər, bunların hamısı musiqiyə həsr olunsa da, əslində mədəniyyətlərin yaxınlaşmasına tövbə vermişdi. Digər qeyd etmək istədiyim məqam əlbəttə Heydər Əliyev fondunun Azərbaycanda sosial sahəyə ayırdığı diqqət. Biz çox uzağa getmədən 2020-ci ildə bütün dünyada pandemiya dövründə Heydər Əliyev fondunun Azərbaycan vətəndaşı üçün hansı rol oynamasını qeyd edə bilərik. Məsələ ondadır ki, pandemiya bütün dünyada hökumətlər üçün bir sınaq oldu. Qeyri-hökumət təşkilatları üçün ümumiyyətlə bir sınaq oldu. Biz gördük ki, pandemiya dövründə qeyri-hökumət təşkilatları, dünyaca məşhur qeyri-hökumət təşkilatlarından söhbət gedir, popülyar, belə deyək. Onlar pandemiya dövründə onların faydası çox olmadı. Amma məhz Heydər Əliyev fondunun Azərbaycanda fəaliyyəti, həmçinin Azərbaycandan kənarda Azərbaycan vətəndaşları üçün atdığı addımlar, göstərdiyi fəaliyyətlər, aktivlər bu fondun necə mühüm bir fond olması, necə faydalı bir fond olmasını nümunəsini Azərbaycana deyil, həm də bir GHT ümumiyyətlə dünyada necə qeyri-hökumət təşkilatı, qeyri-komersiya təşkilatı dünyada necə faydalı olanların bir nümunəsini ortaya qoydu. Biz bunu şişirmədən belə adlandıra bilərik. Və əlbəttə 44 günlük müharibə dövründə Azərbaycan əskərləri və ondan sonraki dövrdə Azərbaycan hərbiçilərinin sağlamlığı. Burada bir haşiyə də çıxmaq istəyirəm ki, məsələ ondadır ki, bütün dövrlərdə yarandığı gündən Azərbaycan vətəndaşının bəlkə indi bu təkrarçılıqdır, amma bir də qeyd etmək istəyirəm. Xəstələnən, istənilən bir şəxsin umud yeri, nicat yeri birinci ağına gələn ünvan Heydər Əliyev fondu idi. Yəni, bu bir mənalı belə idi. Uzun illər hətta Səhiyyə Nazirliyinin görməli olduğu işi belə Heydər Əliyev fondu həyata keçirirdi. Yəni, bunu və daha uğurlu həyata keçirdi və daha böyük güvənlə həyata keçirdi və əlbəttə bu Azərbaycan cəmiyyəti üçün bir fondun gördüyü və Azərbaycanın xilaskar oğlu Heydər Əliyevin, ulu öndər Heydər Əliyevin adına ithafən yaradılmış bir fondun Azərbaycan vətəndaşı üçün tövbəsi idi, faydası idi, xidməti idi, amma bu həmçində qarşılıqlı bir sevgi, bir örtan, bir ehtiram yaradırdı. Aydın məsələdir. 44 günlük müharibə ərəfəsi dövründə, pandemiya dövründə necə ki vətəndaşlarımız üçün sosial layihələr həyata keçirdi, yardım payları həyata keçirdi. Bütün Azərbaycanın o rayonları olmadı ki, Heydər Əliyev fondu ora nicata çatmasın. Müharibə dövründə isə istər əskərlərimiz, istər sağlamlığını itirmiş,
istər şəhid ailələri, istər qazilərimiz Heydər Əliyev fondunu yenə də dadada çatan bir ünvan olaraq gördülər. Elə çox uzağa getmək lazım deyil. Bugünlərdə Heydər Əliyev fondunun özünün xarici göndərdiyi müalicə üçün əskərlər uzun müddətdən sonra geri qayıtdılar. Bunlar o insanlardır ki, həyatını Azərbaycana belə deyək, canlarını fəda, sağlamlıqlarını fəda eləyiblər və onların Azərbaycan səhiyyəsində nicatı sadəcə yox idi, sağlamlığı yox idi. Amma xarici göndərilməsi ilə onlar bir ailənin deyil, bir nəslin deyil, bir cəmiyyətin, bir şəhərin və genel olarak bir xalqın sevincinə döndü və bu artıq cəmiyyətdə ünvan olaraq güvən və ehtiram ünvanı Heydər Əliyev fondunu daha da belə deyək, daha bir pilləyə yuxarı qaldırdı və bu çox önəmli bir müddətdə, yəni bu o dövr idi ki, dostlar və dost olmayanlar tanınırdı istər Azərbaycan daxili, istər Azərbaycandan kənarda və biz Azərbaycan əskəri, Azərbaycan vətəndaşının arxasında dövlətdən kənarda həm də belə bir fond, belə bir qeyri hökumət təşkilatı durub, bunun nümunəsini göstərdik. Və məncə bu hamı üçün faydalı oldu. Yəcana xanım, Heydər Əliyev fondu ümumilikdə ölkə daxilində kifayət qədər çox uğurlu layihələrə imza atıb və siz bunların çox böyük bir əksəriyyətini dediniz. Təbii ki, sadaladıqlarımız fondun gördüyü işlərin yanında hələ çox azdır. Cüzi hissəsidir, çox cüzi hissəsidir. Bəli, çox cüzi hissəsidir. Amma nəzərə alsaq ki, Heydər Əliyev fondu nəinki ölkə daxilində, eyni zamanda ölkə xaricində, xüsusən də sivilizasiyalar arası mədəniyyətlərin belə formalaşmasında öz töhfəsini verir və bu istiqamətdə çox uğurlu layihələr həyata keçirir. İstərdim bunlara da toxunasınız. Öncəliklə, çıxışın əvvəlində də qeyd etdiyim kimi, Heydər Əliyev fondu regional, lokal regional deyil, qlobal bir fonddur. Birinci dəfədir ki, müsəlman ölkəsində bir fond xristiyan mədəniyyətinin restavrasiyasında, dirçəldilməsində bir rol almışdı. Əlbəttə, bu bir müsəlman dünyasının son illər ərzində, son 2000-ci illərdən sonra məhz gözdən salınmasına hesablanmış İslam-müsəlman mədəniyyətinin bir nümunəsi idi ki, hansında ki, İslam tolerantlıq, İslam sülh, İslam mədəniyyət dini olaraq göstərilməsinin bir nümunəsidir və Heydər Əliyev fondu, sizin də qeyd etdiyiniz kimi, sivilizasiyalar arası mədəniyyətin formalaşmasında aktiv rol almışdı. Məsələn, bunu nümunə olaraq qeyd etmək olar ki, müəyyən, hətta bundan kənarda nümunə olaraq qeyd etmək olar ki, məsələn, Avropada bir çox qədim muzeylərin, Louvre muzeyinin, Berlin qəsrinin və digər bir neçə muzeylərin, 5-ə yaxın muzeyin restavrasiyaları hansı ki, Heydər Əliyev fondu etmişdi. Yenə də deyirəm, bu sadəcə bir fondun, bir muzeyin bir dəhlizini və yaxud da bir hissəsini restavrasiya deyildi. Bu bir müsəlman dünyasında, müsəlman fond, dünyasına məxsus, müsəlman dəyərləri daşıyan, müsəlman xalqının və nəticədə müsəlman xalqının böyük liderinin adına olan bir fondun xristiyan dünyasına töhfəsi idi. Və bu, əminəm ki, məhz 20-ci əsrin sonlarından başlayaraq dinlər arası konfliktlər üçün çalışan qüvvələrin narahatlığına səbəb olan bir aktiv idi. Yəni, istəmədən, yəni, bizi əsas hədəf o deyildi. Amma nəticə olaraq onların narahatlığına səbəb olmuşdu. Çünki onlar bu xristiyan-müsəlman dünyasından bizim regionda öz maraqlarını həyata keçirmək üçün və bir çox regionlarda öz maraqlarını həyata keçirmək üçün bir konflikt görüntüsü vermək və bir konflikt var, mövcuddur görüntüsü yaratmaq istəyirdilər. Amma bu bir nümunədir ki, Heydər Əliyev fondu necə bu sahədə öz töhfəsini verdi. Amma mən xüsusi olaraq xarici aktivlərindən Heydər Əliyev fondunun məhz təhsilə, İslam dünyasında təhsilə ayırdığı diqqət ayırmaq istəyirəm. Məsələ ondadır ki, belə bir məsələ var ki, deyirlər, əgər ailədə ancaq kişi təhsillidirsə, o ailədə bir fərd təhsillidir. Ailədə həm də qadın təhsillidirsə, onda həm də övladlar təhsilli olur. Və deməli, ailə təhsillidir, bütünlükdə təhsillidir. Əgər bir ailə təhsillidirsə, bu deməkdir ki, həmin nəsil təhsillidir. Baxın, müəyyən aktivlər, bütün aktivlərin zaman üçün və uzun müddətli nəticələri və faydaları var. Əgər Heydər Əliyev fondunun Pakistanda və digər İslam ölkələrində, Şimali Afrika ölkələrində məhz qız uşaqlarının, müsəlman qız uşaqlarının təhsilinin istiqamətində apardığı layihələr qısa müddətli də kiçik faydalar
versə də uzun müddətlilər çox geniş faydalar verəcək. Onlar bir xalqın həyatında, məsələn, sırf Pakistanı götürək, qızlar məktəbi hansı ki açılmışdı, bu bir xalqın həyatında çox mühüm bir hadisədir. Bəzən insanlar müasir dövrlərində ətrafında baş verən və özlərinin də belə deyək, bir hissəsi olduğu prosesin faydasının miqyasını təsəvvür etməkdə bəzən ya çox düşünmürlər, ya da çox diqqət ayırmırlar buna. Amma siz təsəvvür edin, bir müsəlman ölkəsində, bir dağlıq yerdə qızlar üçün məktəb açmaq nə deməkdir? Bu deməkdir ki, həmin qızlar təhsillidir. Bu deməkdir ki, onların dünyaya gətirdiyi övladlar təhsilli olacaq. Bu deməkdir ki, onların həmin dövrdəki cəmiyyəti təhsilli olacaq. Bu isə onların dövlət olaraq, xalq olaraq Heydər Əliyev fondunun və Azərbaycan xalqının töhfəsi idi. Və bu təəccüblü deyil ki, biz 44 günlük müharibə dövründə məhz Pakistanın Azərbaycanla bağlı bütün aktivlərini gördük və əlbəttə bunun uzun müddətli bir tarixi mövcuddur. Amma məhz o tarixi mədəniyyətin davamçısı da Heydər Əliyev fondudur və o fondun fəaliyyətini gözü ilə görən, öz həyatında hiss edən Pakistanlılar 44 günlük müharibədə azca qala hər cür dəstək verərik. Hətta biz eşidirdik ki, pafos səviyyəsində biz atom bombası da verə bilərik ki, belə səslər səsləndirirlər. Amma əlbəttə bu bir onların bizə hansı səviyyədə dəstək olmalarının göstəricisi olaraq səsləndirirəm bu fikirləri, bu fikri deyirəm. Amma bu əlbəttə öz başına olan hadisələr deyildi. Bunların hamısının altında uzun illərin əziyyəti, uzun illərin zəhməti, uzun hədəfləyən siyasətlər və strategiyalar dururdu ki, bu da Heydər Əliyev fondunun əsas missiyası idi. Yecanə xanım, Heydər Əliyev fondu eyni zamanda elə ölkə daxilində də xüsusən qadınların təhsilə meylliliyinin inkişaf etdirilməsi istiqamətində çox uğurlu layihələr həyata keçirdi. Eyni zamanda biz nəzərə alsaq, səhiyyə sistemində siz az öncə də vurguladınız. Bəli. Çox mühüm layihələr musiqi sahəsində, bəli, mədəniyyətin tamamən formalaşdırılması istiqamətində çox uğurlu layihələr var. Mən istərdim, siz bu istiqamətlərə də toxunasınız. Öncəliklə, çox maraqlı bir məqama toxunduğunuz üçün sizə təşəkkür edirəm. Məsələ ondadır ki, Azərbaycan SSR dövründən öncə müsəlman ədət-ənənələrindən olaraq müəyyən bir milli mental dəyərlər hətta SSR dövründə özünü saxlamışdı. Ondan sonraki illərdə də qadınların müəyyən bir ailələr tərəfindən izolyasiyaya alınması, təhsildə müəyyən yayındırılması, erkən yaşlarında qızların ailə qurulmasına təşviq və s. bu kimi faktlar özünü Azərbaycan cəmiyyətində həmişə göstərmişdi, son illərdə də göstərmişdi. Məhz Heydər Əliyev fondunun Azərbaycan qadının kariyera imkanlarının genişlənməsi və inkişaf elətdirməsi və nəhayət uğurlu bir kariyera nümunəsi model olaraq ortaya qoyulmasında fəaliyyəti danılmazdı. Siz qeyd etdiniz səhiyyə sahəsində, amma bu sırf səhiyyə sahəsindən kənarda həm də təhsil sahəsində, həm də mədəniyyət sahəsində, həm də fərdin həyatında özünü hiss eləyəcək bir məqam idi. Məsələ ondadır ki, Azərbaycan uzun illərdir, istər daxildə, istər xaricdə qadınlara qarşı bu sahədə, belə deyək, cəmiyyətdə sosial müdafiə alətlərinin formalaşması, qadına qarşı zorakılıqda sosial alətlərin, sosial müdafiə alətləri deyək, formalaşmasında uzun bir yol gəlmişdi və bu yolun da avanqardı əlbəttə ölkə daxilimizdə Heydər Əliyev fondu onun fəaliyyətidir. Bu bir nümunədir ki, fondun bütün layihələrində aparıcı yüklər kişilərlə bərabər həm də qadınların çiynindədir. Heydər Əliyev fondu bütün dünyada bugün çox vacib olan bir missiyanı bu sahədə aparmışdı. Məsələ ondadır ki, bütün dünyada gender mövzusunda bir hərəkət mövcuddur və son illərdə məhz ölkələrə daxil, lokal ölkələrdə, inkişaf etməkdə olan ölkələrə da yönəlik xarici kənar təsirlərdən bir gender mövzusunda bir təzyiq alətləri formalaşdırmaqdadır. Biz bunu öz ölkəmizdə də görürük. Biz bu il istər, keçən il o bir seyir gördük. Amma məsələ ondadır ki, gender dediyimiz anlayış ümumiyyətlə gen olaraq, cəmiyyət olaraq, ailə olaraq bu hər iki cütlüyün iştirakinin vacib olduğu bir məqamdır və istər Azərbaycanda, istər bütün dünyada bu fəaliyyət, bu nümunə kənsi ki, biz ortaya qoymuşuq və bunun da avanqardı daha öncə də qeyd etdiyim ki, Heydər Əliyev fondunun layihələri idi. Bu, bütün dünyaya bir nümunədir ki, xüsusi olaraq cəmiyyətdə, ailədə və yaxud da
proseslərdə, bütün layihələrdə, bütün proseslərdə hər hansı bir gen istər, kişi istər, qadın bunu çox da qabartmaq ehtiyacı yoxdur. Burada əməkdaşlıq sülh şərtində, qarşılıqlı anlayış, hörmət şərtində hər iki cütlüyün bir yerdə fəaliyyətinin vacibliyinə hədəfləyən bir layihələr idi və bu sayədə daha öncə də qeyd etdiyim ki, çox böyük uğurlar əldə etmişdi fondun bu layihəsi və biz qadınlar adına olaraq minnətdarıq. Yecan xanım, mən sizə təşəkkür edirəm studiyamıza qonaq olduğunuz üçün və təbii ki, Heydər Əliyev fondunun xidmətləri ilə bağlı biz günlərlə danışa bilərik, verilişlər hazırlaya bilərik. Bir daha mən sizə təşəkkür edirəm studiyamıza qonaq olduğunuz üçün. Mən təşəkkür edirəm, dəvətə görə. Belə hörmətli tamaşaçılar, qeyd edeyim ki, studiyada qonağım politoloq Yeganə Hacıyeva idi və biz onunla nəinki Azərbaycanda, ümumilikdə dünyanın bir çox ölkələrində xidmətləri ilə töhfələr verən Heydər Əliyev fondu ilə bağlı müzakirələr apardıq. Bizdən hələlik bu qədər, sizə real izləməyə davam edin.